Pensiyaçılara mühüm xəbər mi yayıb? Pensiyaya çıxmış şəxsin pensiyasının yenidən hesablanması üçün hər hansı bir əsas olmalıdır? Pensiyanın yenidən hesablanmasına əsas yoxdursa, vətəndaş müraciət etdikdə mövcud pensiya məbləği və hesablama qaydası izah olunur. Oxu24.com-un CP Info-nun məlumatına görə bildirir ki, bunu Sosial Saatda Dövlət Sosial Müdafiə Fondunun İdari Heyəti Sədrinin müavini Səfər Mehdiyev bildirib. Onun sözlərinə görə vətəndaş da bəzən düşünür ki, özünün hesablanması daha düzgündür və yenidən müraciət edir. Başqa əsas olmadığı üçün məcburi eyni hesablanmanı göndəririk. Pensiyaların yenidən hesablanması bu hallarda olur. Hər il pensiyaların indeksləşdirilməsi baş verir. Bu avtomatlaşdırılmış qayda da həyata keçirilir. Bu il bu rəqəm 11,4% artırılıb. Pensiyaların hesablanması proaktiv qaydada həyata keçirilir. Burada 25 il sığorta stajı götürülür və bəzən vətəndaşın sığorta stajı daha çox olur. Vətəndaş yenidən stajı təsdiq edən sənədləri təqdim edir və yenidən hesablanma aparılır. Digər tərəfdən vətəndaşın stajı 25 ildən artıqdırsa, o hissədə əlavə olaraq hesablanır və üzərinə əlavə edilir. Təhsil dövrünün staja daxil edilməsi 2006 ildən əvvəlki dövrə aiddir və bu da yalnız əyani təhsilə aiddir.